tarix yolu eramızdan əvvəl 6-cı minilliyin ilk əsrlərinə gəlib çatmışdı. Bizim üçün çox vacib suallar var idi. Qədim əcdadlarımız necə yaşayıblar? Necə bu evləri tikiblər? Evləri tikərkən hansı xammal, tikinti materiallarına istifadə ediblər? Onları necə çöl şəraitində istehsanla nail ola biliblər? Ən maraqlı tapıntılar bəlkə də bir gün Cənubi Qafqaz bölgəsində qədim əkinçilik alətləri, bir neçə növ orağın aşkar olunmasıdır. Bu, bir daha Tovuzda əkinçilik mədəniyyətinin daşıyıcılarına aid zəngin arxeoloji mədəniyyətin eramızdan əvvəl 6-cı minillikdə yayılmasını sübut edən amillərdəndir. Tovuz bölgəsində yerləşən 8000 yaşlı möhtəşəm sivilizasiya yurdunun tarixi həqiqətləri, zəngin arxeoloji etnografik mənzərəsi, Qafqaz Neolithi filmində, tezliklə Azərbaycan televiziyasında.